Son günlər pensiya və maaşlarda yenidən artımın olması ilə bağlı iddialar səsləndirilir. Maraqlıdır ki, bu iddialar nə dərəcədə həqiqəti əks etdirir? Doğrudan mı Azərbaycanda maaş və pensiyalar yenidən artırılacaq? Bununla bağlı son xəbərlərdə danışan deputat Müşfiq Cəfərov bildirib ki, 2021-ci ilin büdcəsi artıq təsdiqlənib. Bazarda qiymət artımının maaş və pensiyaya da şamil ediləcəyi ilə bağlı fikirlər səsləndirilir. Ancaq bilirsiniz ki, 2021-ci ilin büdcəsi artıq təsdiqlənib. 2020-ci ildə pandemiyanın olmasına baxmayaraq maaşlarda, təqaüdlərdə və pensiyalarda artım oldu. 2021-ci ildə hələ ki, maaş və pensiyalarda artımların olması ilə bağlı müzakirə yoxdur. Təbii ki, bazardakı qiymətlər insanları narahat edir. Ancaq kənd təsərrüfatı məhsullarında qiymət artımının qarşısını almaq üçün dövlət subsidiyalar ayırmağı nəzərdə tutub. İstənilən halda ərzaqların qiymətində biz özümüzdə qiymət artımını müşahidə edirik. Amma pandemiya bitdikdən sonra maaş və pensiyalarda artımla bağlı hər hansı layihələr, proqramlar nəzərdə tutula bilər. Ancaq hazırki vəziyyətdə bu müzakirə olunmur deyə bildirib.